Həmin gün bizim bir verilişimiz vardı mərhum jurnalistimiz Cavanşir Cahangirovla. Biz deməli onun qovluq deyirlər də, hamımız bilirik, yəni televiziya işçiləri. O qovluğunu hazırlayıb buraxılış şöbəsinə verməli idi. Gəldik, gördük ki, buraxılış şöbəsinin qapıları bağlıdır, hamı dağılışıb, çıxıb gedib. Əvvəldən bilirdi ki, saat 3-dən, 2-dən hamını evlərə buraxmışdılar ki, gedin, yəni bir problem ola bilər falan. Görünür, rəhbərlikdən ya yuxarıdan nəsə bilirlərmiş o vaxtda, ona görə də hamını evlərə buraxmışdılar öz evlərinə, yəni iş qutarmışdı. Nəysə biz gəldik, gördük ki, bağlıdır buraxılış şöbəsinin qapıları. Papkanı elə qovluğu qapının arasından ötürdük içəri ki, indi götürərlər, olar veriliş, olmaz veriliş, o bizim işimiz deyil, biz o işimizi qutardıq. Sonra əgər ASTV-də olmuşsunuzsa, ASTV-nin əsas binası ilə həyəti birləşdirən bir balaca bir qapı var. O qapı elə bil ki, birbaşa enerji blokuna açılırdı. O qapını biz gəldik ki, keçək, yəni çıxaq oradan evimizə gedək, aşağı düşək, yəni keçidə doğru, çıxışa doğru. O qapı o armatur deyilən məftillə belə möhkəmcə bağlanmışdı. Sən demə, bu ona görə bağlayıblarmış ki, enerji blokun partladılmasında, yəni heç kim şahid olmasın, buradan keçib gələn olmasın. Biz nəysə, Cavanşir mən keçdik və həmən o məsul şəxs də arxamızca gəldi. Deməli, enerji blokunun qapısında biz gördük ki, 2 nəfər, biri sağda, biri solda, yəni hərbiçilər, Sovet ordusunun hərbiçiləri. Mən onların yəni paqonlarındakı ulduzlardan birini bildim ki, elə bil ki, baş leytenant idi. Bu momentdə sən demə içəridə bir başqası da o enerjinin bura necə daxil olmasını, nə bilim, hardan nə çıxmasını falanını öyrənirmiş ki, bombanı o sistemə, o yerə qoysun. Nəysə, biz elə buradan çəkilib istədik ki, düşək artıq, yəni çıxışa doğru. Haradasa bir, indi o vaxtı bilmirəm, şirkətdə bizim televiziyada olmuşsunuzsa, orada bir yeməkxana vardı. Elə yeməkxananın qapısına çata-çatda nəysə partladı. Heç bir dəqiqə çəkmədi. Bizim orada bir milis vardı o vaxtı. Furaşkasını yerliyə gəldi ki, bəs enerji blok partladı. Biz təzədəndən qayıtdıq ora. Yenidən qayıtdıq, gördük, partladı nədir? Nə gündədir oralar? Kondisionerlər bir tərəfdə, qapılar partlayıb bir tərəfdə, nə bilim, qapılar çıxıb yerindən, şüşələr dağılıb, hər şey falan. İndi burada ən belə maraqlı hadisələrdən biri o idi ki, o enerji blokunun partlamasından heç 3 dəqiqə çəkməmiş, komitənin qapıları açıldı, darvazaları açıldı, içəri 2 skoru, yəni təcili yardım maşını daxil oldu. 2 də yanğın söndürən maşın. Və ən vacib məsələlərdən də biri o idi ki, o günün yəni növbədə olan, gərək indi adı yadımda deyil, bir Rus oğlan idi. Biz onlar gedəndən sonra, o deyirəm ki, onlar çəkildilər, getdilər, bizdən sonra qayıtdılar, oranı partlatdılar. Biz ondan soruşduq ki, səndən nə soruşurdular bunlar? Dedi ki, elə nə bilim, onu soruşurdular, bunu soruşurdular falan. Nəysə, partlayış olandan sonra biz həmən oğlanı tapmadıq. O növbədə olan adamı tapmadıq. Sonralar məlum oldu ki, həmən adamı bu hərbiçilər o vaxtda Milli Məclis olan yerdə onların bir oturacaq yeri var idi. Sovet ordusunun, orada da dayağı vardı da, belə deyək. Aparıblar sən demə ora, orada bunu geyindiriblər Sovet əskərinin formasını və qoşublar əskərlərə. İndi haradasa aparıb öldürəcəklərmiş, nə bilim, nəsə eləyəcəklərmiş falan. O orada qışqır bağır salıb bizim milislər onların əlindən onu almışdılar.